İsmaili rayon Qarabağ qəsəbəsində 400 həyətin içində gözəl bir həyət evimiz satılır. Bu həyət bələncində ağaclar, təzə qələm ağaclardır, güllü çiçəkli, bura daroşka yol. Yəni, evə getmək üçün orada darvızası, maşın salmaq üçün burada qaraj kimi demək olar. Bu formada. Burada həyətdə ayaq yolu kimi tikilibdir. Yəni tam hazır deyil da belə deyək. Varsı seçilib, qalanı hazır deyil. Evin bütün kommunal xətləri var, qazı, işığı, telefonu falan hamısı var. Su, yerdən çıxma təbii kazalka suyudur. Burada motoru da var. Yəni birbaşa evin damındadır. Çantda, evin damındadır, orada dolur, oradan işlənir. Bu da evimizin çöldən görünüşü. Yəni nə qəşəng mansarlı evdir. Mansar formada nəzərdə tutulub. Buranı da hovuz kimi nəzərdə tutulur. Yığcam bir hovuz kimi sadəcə çatdıra bilməyiblər. Özləri üçün şəxsi istifadəyə görə tikilibdir. Sadəcə indi müəyyən səbəblərdən satışa çıxarılıbdır. Bu evin böyür tərəfdən. Evin arxa tərəfində çıxışı. Burada padvala giriş. Bu isə 8 daşçısıdır. Orta hissi isə, orta və qıraq hissi isə 5 daş kürsüdür. Bu da evin digər tərəfdən yan tərəfə, yəni arxa tərəfə çıxışıdır. Burada da kombi sisteminin, kombi sistemin xətləri çəkilib, aparatlar quraşdırılmayıb. Kombinin giriş çıxışıdır bura. Bu kombim aparatı qoyulsa, bura qoyulacaq, rahat şəkildə. Şikaf yığılıb, istifadə olunacaq. İndi pitmotka da hamamın içindədir. Gələcədə çevirib, arxa tərəfə ilə kombin yanına çıxarıb qoymaq olar pitmotkanda. Yəni, problem yoxdur. Yəni, bir özəlliyi evimizin qonşu evlərdən pəncərə yoxdur, əliyyətə baxan. O, belə qəşək, güllü çiçəkli həyətli səliqəli. Mansara giriş, bura balkon kimidir. Gələcədə sinadan artırıb, burada məsəl üçün bir dənə otaq da yarada bilər, bir dənə otaq burada yarada bilər və yaxud da mansara giriş, hələ mansar hazır deyil. Buradan da eləyə bilər, indi içərdən də yer var, onu da göstərəcəm. Giriş evimizin içində, ya Allah. Bu koridor. Girişdə belə bir koridor qarşılayır bizi. Buradan elə bir evin yiyəsi mansara çıxış kimi yer düzəldib döz üçün. Sadəcə hələ hazır deyil. Burada işdi. Və bura mətbəxdir. Yəni evin yiyəsi hal-hazırda o qədər də yaşamır burada deyənə. Gəlir, gedir, gəlir, gedir. Ona görə mətbəx bir az səliqəsizdir. Nəzər alarsınız yəqin ki. Ama belə içində mebeldə yoxdur elə. Yəni ev... Yığcam ailə üçün süper bir evdir. Bura bir yataq otağı. Və burada buradan sonra gəlirik. Bura tamam tualet ikisi bir yerdə. Bura ikinci yataq otağımız. Burada kombi sistemi məsəl üçün göstərim. Xətlər çəkilibdir, qalıb aparatları quraşdırmaq. Bu da zalımız. Belə formada divarda televizor yeri yığılıbdır. Yəni, evimiz çox yığcam, qəşək bir evdir. Alıb yaşamağa dəyər. Yığcam ailə üçün ideal bir evdir. Gələcəkdə dediyim kimi, otaq sayını da artırmaq olar. Yəni, qabaq hissiyə, ön hissiyə. Zala, ya mətbəxi keçirtmək olar ora, otaq sayını artırmaq olar. Yəni, problemsizdir. Və mansarda düzəldib istifadə eləmək olar.
otaqlara bölüb istifadə eləmək olar. Bütün kommunal xətləri də var evin.